Deməli, dipliner istifadə edəndən sonra, əgər onu kiprilərimizdən, gözünüz üzərindən silmək və yumaq istəyirsinizsə, bizim ancaq və ancaq Ersaq firmasının yüz təmizləmə jelini istifadə edə bilərsiniz. Bunu belə gözəl açırsınız və liner vurduğunuz hissiyə acca tökürsünüz. Yəni, sürtürsünüz. Xanımlar, baxın, əlimlə eləyəcəm. Bu, deməli, birinci bayaq çəkdiyim qeyri firmanın liner idi. İkinci də qeyri firmanın liner idi. Yəni silməyimə baxın ki, yəni silməyi necə aparır? Yəni necə tez getdi? Bunlar görürsüz xanımlar. Yəni keyfiyyətsiz olduğuna görə çox tez getdi. Üçüncü isə bizim linerimiz, diplinerimizdir. Yəni bizim Ersağın möhtəşəm dipleneri. Onun da demək silməyinə gəlin baxaq. Yəni bizim jelimizlə silirik, təmizləyirik. Baxın necə gec gedir. Çünki çox keyfiyyətli, hədsiz dərəcədə keyfiyyətli olduğuna görə biraz yəni saniyələr, dəqiqələr aparır. Yəni getməyi üçün. O da onun bizim diplinerimizin keyfiyyətinin güclü keyfiyyətli olduğunun nəticəsidir. Ən son bizim Ersaq firmasının diplineri təmizləndi. Burada suyumuz da var, sonra da su vasitəsilə onu yaxşıca yuyuruq, tərtəmiz. Yuyan vaxtı da görürsünüz əlimizin altında çox yumşaq, gözəl, yəni gelin gözəl təsiri. Çünki gelimizin tərkibində aloe vera var. Çünki aloe tərkiblidir, ramaşqalı aloe vera tərkibli olduğuna görə həm sizin göz qapaqlarınızın üstünü yumşaq edir, həm qidalandırır, həm də qocalmağa qoymur. Ondan sonra isə yəni üzünüzə dərinizə uyğun hansı krem istəsəz sürtə bilərsiniz. Təşəkkürlər baxdığınıza görə. Mən Ersaq firmasının öncüsü Fərdə Məhərrəmova.